Dəyərli dostlar, xoş gördük sizləri. Bugün büdcəsi az olub, lakin ev arzusunda olan dostlarımız üçün ekskluziv bir təklifimiz var. Cəmi 26.500 manatla, görünən bütün əşyalarla birlikdə təcili evi satışa çıxardırıq. Gəlin proyektlə tanış olaq. İlk öncə qarşıda gördüyünüz bu qapı əsas giriş qapısıdır. Gəlin qısa olaraq tanış olaq evlə. Mətbəx hissədi gördüyünüz kimi mətbəxdə tam dolu avadanlıqlarla təchiz olunub, sanitar qovşaq aksesuarlarla təchiz olunmuş formada təmirli işlək vəziyyətdə, ərazidə qaz, su, işıq daimidir, mərkəzi kanalizasiya sistemi var. Xırdalan şəhərində A2 villalara yaxın məsafədə yerləşir, Uğru marketə yaxın məsafədə yerləşir. 596 nömrəli marşrut dayanacağı ilə ara məsafəsi hardasa 250-300 metrdir. Yataq otağı ilə də tanış olduq. Dəyərli dostlar, ev bundan ibarətdir. Ətraflı məlumat üçün əlaqə saxlayın. Bu günə qiymət 26.500 manat, tam dolu əşyalı vəziyyətdə. Sağ olun, salamat qalın.